Al dediğim değerle dünya benimdir diyenler. Ecel aldı bir gizledi fani dünya kime kaldı? Gelimli gedimli dünya sonucu ölümlü dünya. Alaca çiçeğden önce doğuldum, ben Dede Korkut. Alagöz bayat kızından doğuldum, ben Dede Korkut. Geline ayran demedim, ben Dede Korkut. Ayrana doyuran demedim, ben Dede Korkut. İğneye diken demedim, ben Dede Korkut. Dikana söken demedim, ben Dede Korkut. Gün doğan, gen yerden kalkan Oğuz eli, ağban evli, ala çadırı, İpey xalçalı Oğuz eli. Kızları qeyrətli, İgidləri mürvətli, Qocaları hörmətli Oğuz eli. Köksü yaşıl, dağları yaylaqlı Oğuz, dağlarının ətəyi qışlaqlı Oğuz. Yalın gəlsə donladan, ac yalavac gəlsə doyuran, gücdünün gücün qıran, güçsüzün dadına çatan Oğuz eli. Hanım ey! Əvvəl sağlığa çalalım, sağlıq olsun. Damağımız çağ olsun. Dövlətə çalalım. Dövlətimiz
var olsun. Dostluğa çalalım, düşmanımız har olsun. Uğura çalalım, uğurumuz hayır olsun. Bir gün Qamğan oğlu Xan Bayandır yerindən durmuşdu. Şami günlüyünü yer üzündən qurdurmuşdu. Ala alaçığı göy üzünə dirənmişdi. Min yerdə ipək xalça düşənmişdi. Xanlar xanı Bayandır xan ildə bir dəfə şadlıq edib Oğuz bəylərini qonaqlardı. Yenə şadlıq məclisi qurub, atdan ayğır, dəvədən nər, qoyundan qoç qırdırmışdı. Bir yerdə ağ otaq, bir yerdə qızıl otaq, bir yerdə qara otaq qurdurmuşdu. Oğlu olanı ağ otağa, kızı olanı kızıl otağa gündürün. Kiminki oğlu kızı yoktu, qara otaqda oturdu. Qara keç altına düşü. Qara qoyun ətinin qovrulmasından önünə gətirin. Eyir yesin, emir, dursun geçsin. Oğlu kızı olmayanı Tanrı qarğıyıb biz də qarğarız. Əlli bilsin. Oğuz bəyləri bir-bir gəlib yığnaq olmağa başladılar. Dirsə xan deyilən bir bəyin oğlu qızı yox idi. Bayandır xan mənim nə əskikliyimi gördü.
Fırıncımdan mı gördü? Süfrenden mi gördü? Benden alçak kişileri ağ otağda, kızıl otağda oturttu. Benim suçum ne oldu ki kara otağa kondurdu? Yiğitlerim, kalkıban yerinizden durun. Bu büyük eyip mene ya menden ya hatunlandı. Kurulu yaya benzer çatma karşılığım. Uşap adam sığmayan dar ağızlığım. Payız almasına benzer halı yanaklığım. Kadınım, dayağım. Döl verenim. Görür müsen neler oldu? Bayandır Han kalkıban yerinden durmuş. Bir yerde avutak, bir yerde kızıl otak, bir yerde de kara otak diktirmişti. Oğlunu ağ otakta, kızlını kızıl otakta, oğlu kızı olmayanı kara otakta oturdum. Kara keçe altına döşeyin. Kara koyun kovurmasından önüne getirin. Yeğir yesin, yemirse dursun geçsin. Oğlu kızı olmayanı Tanrı gargıyıp, biz de gargarız demişti. Geliben karşıladılar. Kara otağda oturttular. Kara koyun etinden kovurmanı önüme getirdiler. Oğlu kızı olmayanı Tanrı gargıyıp, biz de gargarız. Belli bilgil dediler.
senden midir? Benden midir? Allah Teala bize bir yetman oğul vermiş. Nedendir? Kan kızı. Yerimden durayım. Yakanla boğazından tutayım. Kapa dizim altına salayım. Kara Polat uz kılıncımı elime alayım. Öz gövdenden başını keseyim mi? Can dadlısın sana bildireyim mi? Alca kanın yeryüzüne tökeyim mi? Kan kızı, sebebin ne değil bana? Katı gazap ederim. İndi sene. Ay Dirsəxan. Mənə qəzəb eyləmə. İncinib acı sözlər söyləmə. Yerindən yürü dur. Ağaca çadırları yer üstündə qur. Atdan, ayğırdan, qoçdan, qoyundan qır. Təpə kimi ət yığ, göl kimi qımız saxdır. Ac görsən doyur, yalın görsən donar. Borclunu borcundan qutar. İç oğuzun, daş oğuzun bəylərini qonaq çağır. Tanrıdan hacet dile. Ola ki bir ağzı dualının alkışıyla Tanrı bize bir yetman oğul vere. Dirsəxan xatının sözü ilə böyük məclis qurdurdu. Əl götürdülər, hacət dilədilər. Bir ağzı dualının alqışı ilə Tanrı onlara övlad verdi. At ayağı külək, ozan dili çevik olur. Oğlan böyüdü, 15 yaşına girdi. Dirsəxan da Bayandır xanın ordusuna qarışdı. We'll be right back.
Bayandır Han'ın bir buğası ve bir nəri var idi. Buğa bərk daşa buynuz vursa, un kimi ünlərdi. Bir yayda, bir payızda buğa ilə nəri tutaşdırardılar. Bayandır Han da Oğuz bəyləri ilə tamaşıya baxar, əylənərdi. Dirsə xan, oğluna bəylik ver, təxt ver, ərdəmlidir. Boynu uzun bədoyat ver, hünər olsun, hünərlidir. Yaylağından 10 qoyun ver bu oğlana, şişlik olsun, cüssəlidir. Qaytabanla dəvə vergili bu oğlana, qoy yükləsin, hünərlidir. Altın başlı banev vergili bu oğlana, kölge olsun, təpərlidir. Çiğni quşlu cübbə don ver bu oğlana, yer olsun, hünərlidir. Dədəm Qorqud gəlsin, bu oğlana ad qoysun. Sən Bayandır xanın uca meydanında cəng etdin, buğa öldürdün. Adım Buğac olsun. Adını mən verdim. Yaşını Tanrı versin.
Lan atasının gözünden salağın. Ola ki dişsakan onu öldüre. Yeni ölmedimiz onun atası yanında hoş ola. Artık ola. Qalın oğuzun üstünə yürüş etdi. Arda gözəl vardısa, çəkib aldı. Ağsaqqallı qocaları döydü. Ağ mirçəli anaları söydü. Axan duru sulardan, çılpaq yatan aladağdan,
söz sovadlayıp geçse, hanlar hanı bayandıra haber çatsa, Dirse hanın oğlu belə yaramaz işler görüp deseler, yer üzünde gezdiğinden öldüğün yaxşıdır. Belə oğul senin nəyinə gerekti? Belə oğulun olmağından olmamağı yaxşıdır. Öldürsənə. Gidin, getirin, öldüreyim. Dirsəxan, senin oğlun qalxıban yerindən durdu. Köksü gözəl, böyük dağa ova çıxdı. Sən var ikən, ov ovladı, quş quşladı. Anasının yanına geldi. Hal şarabın tündünü alıp içdi. Anasıyla dil bir olup, sənə qəst eləmək istəyir. Sənin oğlundan kör çıxdı. Çılpar yatan Aladağdan ötüb, xanlar xanı bayandıra xəbər çatsa, Dirsə xanın oğlu belə yaramaz işler görmüş deyərlər. Seni çağırırlar, Bayandır xanın yanında sənə ceza verərlər. Benim oğul senin neyinə gerek? Öldürsənə. Gidin, getirin, öldüreyim. Belə oğul mənə gerekmez. Biz senin oğlunu necə getirelim? Senin oğlun bizim sözümüzü dinləməz. Bizim sözümüzle gelmez. Qalxıban yerindən durur. İgidlərini oxşuyub başına yığ. Oğluna uğra. Yanına alıb qopacaq. Quşu çorub ov ovlayanda oğlayıb öldür. Eğer belə öldürməsən, başqa cür öldürənməzsən, bəlli bilgil. Salxım salxım dam yerləri əsdiyində, saqqalı bozaç torağay sayradıqda, bədöy atlar yiyəsin görüb oğradıqda, saqqalı uzun tat ərbanladıqda, ağlı qaralı seçilən çağda, qalın oğuzun gəlini qızı bəzənən çağda, köksü gözəl qaba dağlara gün dəyəndə, ala sabah Dirsə xan yerindən erkən durdu. Oğlancığın yanına alıb, 40 igidin oyuna saldı, ova çıxdı.
Güner. Bəri gəl, gəl. Başım baxdı, evim taxtı. Atam anam verdiği, göz açıban gördüğüm, könül verip sevdiğim adir saxan. Qalxıban yerinden durdum, yalı qara qazlıq atı mindin, köksü gözəl qabadağa ova çıxdın. İki vardın, bir gəlirsən yavrum hanı. Qara gecədə bulduğum oğul hanı. Sen benim bu kör gözüm, Adir Saxan. Yaman seyirir. Kesilsin, oğlum hemen süt damarım. Yaman sızlar. Sarı ilan çalmadan, ağ çetenim kalkıp şişer. Tek bir çağulum görünür. Bağrım yanır. Dile gele bir oğul güçle buldum. Yalnız oğul haberini Adir Saxan değil bana. Karşı yatan ana dağdan. Bir oğul uçurdunsa, de gelim anam. İti axan coşkun sudan axıttınsa, de gelim anam. Arslana, kaplana, oğlumu yedirdinse, de gelim anam. Dara donlu. Azgın dinli kafirlere tutturdunsa, tek manım. Xan babamın yanına mən varayım, ağır xəzinə bol ləşkər alayım. Azğın dinli kafərə mən varayım. Yaralanıb qazlıq atından enməyincə, ətəyinlə alca qanım silməyincə, qolbu dolub yer üstünə düşməyincə, yalqız oğlu yollarından mən dönmərəm. Yalnız oğul xəbərini Adir Saxan deyir mana. Qarabaşım qurban olsun bugün sana. Oğlun sağ salamatdır. Ovdadır. Bugün sabah harda olsa gəlib çıxar. Qorxma, qayğılanma. Bəy sərxoşdur, cavab verəməz. Thank you.
getmiş qaytar axı. Öz gözündə canın varsa oğul xəbər ver mənə. Qara başım qurban olsun, qurban olsun oğul sənə. Nə qazlıq dağın axar sənin suları, axar ikən axmaz olsun. Bitər sənin otların qazlıq dağın, bitər ikən bitməz olsun. Qaçar sənin keyiklərin qazlıq dağın, qaçar ikən qaçmaz olsun. Başa dönsün. Nə biləyim oğul, arslandan mı oldu, yoxsa qaplandan mı oldu? Nə biləyim oğul, bu qəzlar sənə hardan gəldi, hardan gəldi? O bədəndə canım varsa, oğul, xəbər mənə. Qarabaşım qurban olsun, qurban olsun oğul sənə. Ağız dildə bir neçə söz, xəbər mənə, xəbər mənə. Axar sular deyib qarğamaq, qazlıq dağının sularının günahı yox. Qaçan keyiklərini qarğama, arslanını, qaplanını qarğama, qazlıq dağının günahı yox. Xan qızı, oğluna bu yaradan ölüm yoxdur. Dağ çiçəyi ilə ana südü ona məlhəmdir. Ayağı külək, ozan dili çeviyorlar xanım, hey! Uğacın yarası 40 gündə sağaldı, saf sağlam oldu. Onu Dirsə xandan gizlədilər, Dirsə xanınsa xəbəri yoxdur. Oğlunu ölmüş bilir. Oğlan ata minir, qılınc qurşanır, ov ovlayır, quş quşlayır. Neyniyək? Dirsə xan oğlunu görərsə oturmaz, hamımızı qırar. Gəlin Dirsə xanı tutalım. Ağ əllərini ardına bağlayalım. Ağ
boynuna kıl sicim takalım. Götürüp kafir illerine gidelim. Görür müsün ayağım, neler oldu? Sert kayalar oynamadı, yer ovuldu. İlde yağı yok iken, atanın üstüne yağı geldi. Kırk namert, atanı tuttular. Ağ ellerini ardına bağladılar. Ağ boynuna kıl sicim taktılar. Yüzleri atlı, atanı piyada yerittiler. Alıban kâfir ellerine esir apardılar. Xan oğlum, qalxıban yerindən ayağa dur. Qırxı gidini dəstənə qat. Vatanı o qırxı namərddən qurtar. Yer oğul, atan sənə qıydısa, sən atana qıyma.
Yavaş. Belki yatır. Şimdi bakarım. Ha. Bəri gəl ki, başımın taxtı, evimin baxtı. Atam anam verdiyim, göz görüb ben gördüyüm, könül verib sevdiyim Adirsə xan. Gidi tutup getirelim. İkisini bir yerde kafere getirelim. 40 yoldaşım aman, aman. Tanrının birliğine yoktu güman. Kolça kopuzumu mene verin. Kollarımı açın, o gidi geri dönderim. Sonra beni ya öldürün ya aparın. Kollarını açtılar, kolça kopuzunu verdiler. Dirsek Han oğlu olduğunu bilmedi. Karşıya gelip söyleyir görek ne söyleyir. Boynu uzun, bedoyatlar giderse benim gider. Senin de içinde minliğin varsa değil bana. Savaşmadan, vuruşmadan alıp vereyim. Döngül geri. Ayıldan tümen koyun giderse benim gider. Senin de içinde kişliğin varsa değil bana. Savaşmadan, vuruşmadan alıp vereyim. Döngül geri. Kaytabandan kızıl deve giderse benim gider. Senin de içinde yükletim varsa değil bana. Savaşmadan, vuruşmadan alıp vereyim. Dön gil geri. Ah üzüm, bala gözlü gelin giderse benim gider. Senin de içinde nişanlım varsa değil bana. Savaşmadan, vuruşmadan alıp vereyim. Döngül geri. Asakallı koca giderse benim gider. Senin de içinde aksakal atan varsa değil bana. Savaşmadan, vuruşmadan kurtarayım. Döngül geri. Benim için geldin sen. Oğlancığımı öldürmüşüm. Yiğit bana yazığın gelmesin. Dön git geri. Oğlan burada atasına söylemiş. Görek hanım ne söylemiş? Boynu uzun bedüyatlar giderse senin gider. Benim de içinde mindiğim var.
qoymağım yox qırnamərdə. Qaytabandan qızıl dəvə sənin gedər. Mənim də içində yüklətim var. Qoymağım yox qırnamərdə. Ağayıldan tümən qoyun sənin gedər. Mənim də içində şişliyim var. Qoymağım yox qırnamərdə. Ağ üstlü, ala gözlü gəlin sənin gedər. Mənim də içində nişanlım var. Qoymağım yox qırnamərdə. Ağ saqqal qocalar, sənin gedərsə, mənim də içində əqli çaşmış, bilgi itmiş qoca atam var. Qoymağım yox qırnamərdə. Hani dediğim değerler, dünya benimdir diyenler.
əcəl aldı, yer gizlədi. Fani dünya kimə qaldı? Gəlimli, gedimli dünya, sonucu ölümlü dünya. Gəlimli, gedimli dünya, sonucu ölümlü dünya. Sonucu ölümlü dünya. Onlar da bu dünyadan geldi, geçti. Kervan kimi koptu, köştü. Onları da yer gizledi, əcəl aldı. Fani dünya yenə qaldı. Boğuznamə boğacın olsun. Məndən sonra alp ozanlar söyləsin, alp ərənlər dinləsin. Aqsaqqallı atan yeri cənnət olsun. Ağbirçəkli anan yeri behişt olsun. Qadir Tanrı səni namərdə möhtac eləməsin. Hanım, hey!